Aha. Yadıma salmırsan ki müəllimə dərsi yazmayın. Deməli, Ənazədən sonra qızım həmişə yadına saxla, isim təkdə gəlir. Yaxşı mı Fatımə qızım? Bəli. Ənazə kap birdən olmalıdır. Kaps olmaz. Niyə? Çünki Bəli. ən özü qeyri-müəyyəni artikli bildirir. Qeyri-müəyyən artikli Bəli. olan əvəz və həmişə sayıla bilən və təkdə olan isimlər gəlir. Neçədə Bəli. qalmışdıq? Neçədə qaldım? 25-də. Orada some glasses olmalıdır, yoxsa? 25-də several glasses of milk. Several Yo, some'da o B bəndində səhv nəyə götürmüşsünüz? Some'dan sonra glasses glasses olmalıdır, olmalıdır. Əlbəttə. Çünki bir neçə mənası da some'dan sonra glasses olur, əlbəttə. Glasses. Cavab C-dir, qızım, bax. Several Bəli. glasses. D-də nədir səhv? A little rice A little aiddir. balls Bolsa cəmdədir. yox. Yox, ey qızım, little bolsa aid deyil axı. Bir neçə o kasa mənasında yadında saxla. Ondan qabaq main olmalı idi, elotop olmalı idi. Little sayılmayan isimlərlə işlənir. Sayılmayan, bəli. Hə, başa düşdün? Yenə Y-də də little flower aiddir, amma səkdir. Kisə, axı kisə sayılır. Burada olmalı idi main sacks of flower. Başa düşdün? Bəli. 26-ya baxaq qızım. 26-ya nə yazmışsınız? 26-da bir dəqiqə müəllim. 26-da A bəndi. Düzdür. 27-də S-dir. Yazmışsam elə. Sıfırdır, bəli. Aha, 28-də Bəli. A-dır. Yox, başa düşmüşsünüz Fatimə. Hə, 28-də A yazmamışam. Nə yazmışsınız? Y, C, D. D-dir deyəsən. Ay qızım, Yəlik. familiyadan qabaq, axı familiya var ha, soyadı bildirən isimlər o gün dedim axı qızım. Götür qeyd dəftərçədə bir də yaz. Hə, Zəbbeykəs, Zəbbeykə, ondan sonra apostrof olmalıdır. apostrofiya, sonra da isim cəm olur. Yox, isim təkdə də ola bilər. İsim yox, Özü heç çaşdırma. Xəbəri cəm olur. Xeyr, xəbər təkdə də ola bilər, cəmdə də ola bilər. Qarışdırma, qulaq bir deyil izahilim. Diqqətli ol qızım. Baxın, məsələn, mən Pirievayam, eləmi? Deyir ki, Zepiriyevs apostrof axırdadır. Deyirəm, Pirievlərin evi. Zepiriyevs apostrof axırda house xəbər təkdədir. Niyə? Çünki isim təkdədir. Amma deyirəm ki, Pirievlərin şirkətləri, Pirievlərin maşınları, onda məlum məsələdir ki, isim cəmdədir, xəbər də cəmdə olacaq, olacaq. Zepiriyevs yenə mütləq apostrof axırda. Cars are colorful. Aydın, cars, məsəl üçün, yenə xəbər cəmdə olur da, are colorful. Başa düşdün? Bəli. Bunu bir səhv eləmə zəhmət olmasa, yaz zəhmət olmasa, soyad adını bildirən isimdə apostrof mütləq axırda olur. Amma qızım, amma. Va deyirəm Z Browns, düzdür, soyadı bilir. Amma deyəndə ki, Z Mr. Brown, cənab Brown'un evi, deməli, MR nöqtə, qısaldılmış olması elədir. Brown, apostrof S house. Aydın oldu, axı bunu sənə öyrətmişdim. Bəli. Diqqətli ol, xahiş edirəm. Onda Y bəndinə bir dənə zəhmət olmasa baxın. Ben Mr. White apostrof S. S apostrof yazıbdır. Life. Bir dəqiqə. Burada hansı variantına baxın? Hansı variantına? 28-də Y bəndinə. Y-yə baxırıq. Bu da səhvdir qızım. Niyə? Mr. White apostrof S olmalıdır. Niyə? Çünki bir nəfərə aiddir. Bəli. Başa düşdün balası. Bəli, bəli. Onu zəhmət olması qeyd elə. Mr. White apostrof S. Amma Z White apostrof axırda. Bax, bir də çaşma burada. İndi cavab nədir? Sən özün tap. Bir dəqiqə. The biggest house, the butcher has his dressing. Bu heç. Davam edici zamanda C-də. Bəli, bəli. Was about the stepfathers. Bu film deyir, ögey ata haqqındadır. Ögey ataları nə, ögey anaların nəyə haqqında? Bu özündən sonra isim tələb eləyir. Ögey anaların nəyə haqqındadır? İsim tələb eləyir. Amma aya bax qızım. Floris yadınızdadır mı? Dedi ki, bundan sonra isim. Bəli, isim ixtisar olunur da bala. At my uncle's götürürük, house-u götürmürük, ixtisar olunur. Bu tip isimlərdə qızım, ingilis dili ona görə maraqlıdır. Çoxlu xırdaqlar var. Deməli variant A-dır. The editor and chiefs are going to go to the forest. Redaktorlar hazırlaşırlar ki, gül satanın mağazasına getsinlər, mağazada burada ixtisar olunur. Başa düşdün balası. Aha. Mən elə gəl bir də belə səhv eləməyəcəksən. Amma bunu izah eləmişdim. Vallahi billahi. 29C, 29C, 30B, 31B, 32Y, 33A,
34 Y, 35 B, 36 D, 37 A. Tamam Eliye. 36. Aynen 36 mı? S yazmışam diye sen. S. 36 D'dı cevap kızım. D'dı. Raza a beautiful. Raza hard work. Raza hard work. Xeyli, olduqca ağır iş. Axı mən sənə dedim kızım, you sayılır, sinəri sayılmır. Sən sı yazmışsan hə orada. Ha, sinəri sayılmır. Hə. View sayılır. Bəli, bəli. View sayılır, sinəri sayılmır. Bak, görürsən mi? Mən sinəri elə... nə götürmüşəm? Yo, yo. Yadında saxla. Yadında saxla. View sayılır. Ay, bunlar iki dəfə də onu elə götürürəm. İndi məncə götürməzsən daha. Sonra 37 A, 38 S, 39 B. Yenə davam edeyim. Bir dəqiqə yoksa... məlumə. Yox, məncə... 39. Elə bura qədərdir. Söyle, ha, yaxşı. Bu çətin, məncə bunu bilərsən, deməli, 1, 2, 3 səhifədə verəcəm. Gələn dəfə izah edərik. Sonra Kaspidən də testləri yoxlayaq, kızım. Kaspidən. Harada qalmışdı? Bir dəqiqə telefonu açın, bir dəqiqə. Kaspidən. Mən 6-cı sinifin sözlərini vermişdiniz. Kızım, soruşacağım da vaxtımıza var. Bizdə Fatmayda da işıqlar sönüb bağımızda. Burada da işıqlar tez-tez sönür, zəhrəm tökülür. Hə, naunu yazmışsan Kaspidən, davam elətdirmişsən, dedim qutaraq da Kaspini. Xeyr, ay müəllim, buyur, dünən o dərslərə də qoşuldum kurikuluma. Heç, o heç işləməmsən, hə, naunu? Yo, elə sözləri əzbərlədim, bir də şey vermişdiniz, mətin balaca, dediniz, bir-iki üç cümlə nəsə ondan əzbərlə. Ay, sən oxumuşsan, hə, maşallah. Əla, əzbələmsən. Bəl. İndi onu da izah edəcəm sənə. Bir dəqiqə onda deyən sözləri açım, kızım. Aha, 6-cı sinif sözləri. 200 dənə öyrənmişsən, eləmi? Bu asandır. 200 dənə demişdiniz, bəl. Bəli, bəli. Xidmət. Söv. Aha, xidmət etmək, düzdür. Dürüst, vicdanlı. Honest. Cədvəl. Cədvəl, schedule. Schedule daha yaxşı deyirəm. Schedule, gözəl. Düz elə də oxuyur. Schedule. Schedule. Schedule? Yes, pronunciation-a fikir ver, schedule. Yaxşı. Schedule. Schedule da oxunur, amma daha qəşəng schedule akademik. Ən yaxşı bilirsən də, schedule, transkripsiyanı aç. Schedule. Bəl. Ən yaxşı. Ən yaxşı. Bəl. Ən yaxşı, ən yaxşı. Best, best. Əla. Ovovlamaq. Hunt. Dəri. Skin. Ay, maladəs, düzdür. Mağara. Keyif. Sonra, əhatə etmək. Bəli. Əhatə etmək, örtmək. Örtmək. Kav. Kavə. Şover yazılır kızım. Kave, kave yok. Nize. Nize. Spear. Spear, spear, yes. Tenha. Spear. Tenha. Lonely, only. Alone, lonely. Hansı sıfat da hansı zərfdir kızım? Hansı sıfat da hansı zərfdir? Alone, sıfatdi, alone. Qulaq az kızım. Lonely sifətdir. Yadındadır. Axı keçən sən mənim səsimə qulaq asırsan, səsimə. Də. Lonely də kızım, yadında saxla. Bax dedim axı oraya pişirə-pişirə, ütüləyə-ütüləyə, ev süpürə-süpürə mütləq aç qulaq as səslərə. Bax kızım, lonely sifətdir. Lonely yadında saxla. O heç vaxt zərflə işlənə bilməz. Sonra hansı sifət kimi işlənən sözlər vardı? Bax mənim ki ly ilə qutarıb. Axı deyirik, ny sifət zərf düzərdən şəkildir. Lonely. Silly. Lively, canlı, şux. L, I, V, E, L, I yazılır. Bəli. Bunlar sifətdir, hə, hamısı? Bəli, bəli, sifətdir. Bax, lonely sifətdir. Silly, axmaq sifətdir. Lively, L, I, V, E, L, I canlı, şux sifətdir. Lovely, sevimli sifətdir. Amma alone var ha, həm sifətdə, həm zərfdə. Nə vaxt sifətdə? Məsəl üçün deyir, I am alone, mən yalqızam.
To be'den sonra az fərqdir, qalan hallarda zərfdir. Yadında saxla. Təkər, çarx. Bəli. Təkər, çarx. Təkər, çarx. Will. Will. Döyüşmək. Fight. Toxumaq. Knit. Qorumaq. Bəli. Qorumaq. Müdafiə etmək. Defend. İştirak etmək. Take part. Sakit. Quiet. Asol. Bəs tamamilə nə idi qızım? Tamamilə. Quiet. Quiet. Ey axırda. Elə sakit sözünü yadda saxla. T sakitdə də axırdadır, orada da axırdadır. Qızartmaq. Bəli. Qızartmaq. Roast. Kəşf etmək. Invent. Bir dənə də var. Kəşf etmək. 26-cı sözü. Discover. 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 Kəşf. Discover. Sonra qızartmaq nə idi bir də dinən? Roast. Pul xərcləmək, vaxt keçirmək. Spend. Avar çəkmə. Boating. Heyrətamiz. Heyrət. Amusing. Yox, əyləncədir. Birinci sözdür qızım. Amazing. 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 Amazing yazılır. Amazing. Heyrətamiz. Yarış. Race. Sada race var, yarış. Competition da var. Burada 6. Competition. Halk. Halk mahnısı. Necə deyirsən? Halk mahnısı. Folk. Folk. Düzdür, düzdür. Ürək bulanma. Həm də xəstə mənasında verir. Sick. Düzdür. Hesablamaq. Misal həll etmək. Do something. Sehirli nağıl, ümumiyyətlə nağıl. Fairy tale. Fairy tale. Macera. Aha, macera. Macera. Adventure. Adventure. Adventure, bəl. Adventure, okey. Sonra rəsmi. Mark. Yox, rəsmi official. Yox, mark rəsmi bayram qeyd eləmək. Qulaq as. Rəsmi. Mark bilirsən nədir? Ruslar bilir, atmiçat. Mən Rus sektoruna atmiçat qeyd etmək yadında saxla. Bir mənasa qiymətdir. Deyirsən, bugün qiymətin 5-dir. İşarə eləmək, rəsmi bayram qeyd etmək. Amma həm də məktəbdə deyirəm, your mark is excellent. Sənin qiymətin 5-dir. Həm də rəsmi bayram qeyd etmək. Mark, celebrate nə sinonimdir, yadda saxla. Mark, bərabər celebrate, celebrate. Ruh nədir? Könül, qəlb. Soul. Düzdür. Çap etmək. Print. Şirin. Sweet. Bəs onun zərf şəkli nədir? Şirin, şirin. Nə tərim əlmə? Zərf forması. Sweetly. L-V əlavə edirik də. Sweetly. Sweetly. Bilik. Knowledge. Fişəng. Fişəng. Fireworks. Rəsmi nə oldu? Bir də deyirik rəsmi. Rəsm. Yaz, official, official, yaz dəftərində, official. Official. Rəsmidir. Əsas, başlıca. Main. Major. Main də var, düz deyirsən, yaz. Major, major. Major yazılır, bəl. Bəli, dini nədir qızım, dini? Dini. Yaz, religious, religious, Ruslar deyir, religious. Religiyoz, yaz zəhmət olmasa. Qızım, sürətli. Nə deməkdir sürətli? Fas. Yadında saxla, fas həm sifətli, həm zərfdir. Bilirdin bunu? Hey. Yaz, fas həm sifətli, həm də zərfdir. Fas, fas, yaz. Fas, fiil kimi necə tərcümə olur? Bəli. Fiil kimi, yaz, oruç tutmaq, oruç tutmaq, fast. Yaz zəhmət olmasa. Fast, oruç. Tutmaq. Tutmaq. Bəl. Sonra un məmulatı, pirok. Nədir un məmulatı, pirok? Pirok. Pastri, yaz, pastri. P-A-S-T-R-I, pastri. Pastri. Sonra lageyt nədir, lageyt? Lageyt. Lageyt nədir?
indifferent. But different, farklı, indifferent and the laggate. Laggate, which is laggate, yes. Indifferent. Lügat neydi? Indifferent, yes, laggate. Dictionary. Bəli, o birisi neydi? Vocabulary, düz. Vocabulary. Xaricdə, xaricə. Ebru. Düzdür. Qarşısına qalma. Care. Take care of. Take care of. O sinonimi neydi Fatimə müəllimə? Care. Yes, bərabər də look after. To look after. Have. Bilirdin, düzdür, bilirdiniz. İzah etmək. Have. İzah etmək. Explain. Düzdür, diqqət etmək. Attention. Yo, attention. Düzdür, düzdür, pay attention, düzdür. Pay attention, diqqət etmək. Aha. Sonra ehtiyacı olmaq bilirik, həm də modal fiildir. Need. Əla, düzdür. Böyümək. Grow. Grow. Anlamaq, düzdür. Grow up. Anlamaq. Bir mənası becərməkdir qronu. Başa düşmək. Understand. Əlavə etmək. Add. Aha, qeyd etmək, səs yazmaq. Record, düzdür, səs yazmaq. Məsləhət vermək. Advice. Aha, onun isim forması necədir? Nə fərq var? C hərfi ilə yazılır. Əla, əla, maşallah. Əla. Borc almaq nədir qızım? Borc almaq, boru. Bəs borc vermək nədir? Lend. Da qarışdırmırsınız ki bunu. Xeyr. A, təklif etmək. Suggest. Aha. Propose, offer, düzdür. Propose məqsəd demək də qarşı. Offer, propose. Offer, aso. Yol. Bəli. Yol, yol. Way. Aha, road da var da, bilirdiniz. R, O, A. Hə, road bir də, bə. Sənədli. Documentary. Yes. Uzaq. Far. Bir dənə də var, remote. Remote, bəli, remote. Bəl, İdarə. Bəl, aso, əla. İdarə. Kontrol. İdarə. Aha, düzdür. İdarə kontrol. Amma put remote kontrol, elə mi? Bəl, remote bəl. Uzaq. Yəni uzaqdan idarə olunan. Uzaqdan idarə. Bəli, remote kontrol putdur, əla. Hədiyə vermək. Price. Present də var da, bilirsiniz. Price. Present də hədiyə. Aha. Ağıllı. Hədiyə. Ağıllı. Intelligent. Intelligent kübar deməkdir. Intellectual, wise, clever. Bunlar sinonim sözlərdir. Intellectual, wise, W-E-C-E. Intellectual. İstəyirsiniz yazın. Intellectual, wise, clever. Sonra qəzet bilirsiniz wise. Də qəzet. Qəzet. Newspaper. Bələdçi. Aha, bələdçi. Bələdçi. Guide. Q-U-E-D-E. Hə, guide, bələdçi. Qərbi. Bəli. Qərbi. Qərbi. Ha, west, west. Düzdür. Ekran. Screen. Aha, emalatxana. Workshop. Düzdür. Məşğul olmaq. To be busy. Əla, sağlam. Healthy. Ha, bu sifətli isimdir. Healthy, sağlam. Sifətli isim. Health, sağlamlıq. Healthy, sağlam. Ah, also healthy. U ilə qurtaran sifətli. T ilə qurtaran isimdir. Health, bəli. Axmaq, ağılsız. Silly. Qorumaq, düzdür. Bəli. Qorumaq, qorumaq. Qorumaq, müdafiə etmək. O mənada defend. Bəli, defend var. Qorumaq, protect, save. Bunlar sinonim sözlər. Zəhmət olmasa yazın. Save, protect. Save, ha, protect. Save. Protect. Save, protect, yeah. Düzdür. Baş vermək. Tapa. Qırmaq, sındırmaq. Break. Cəzalandırmaq. Punishment. Punishment cəzadır, isimdir. Mentlə düzəlir. Punish cəzalandırmaq, bəli. Punish cəzalandırmaq. Bəli. Punish. Səhv. Səhv. Səhv mistik. Bəli, oğru. Sif. Tərk etmək. Leave. Qarət etmək. Rob. Bəli.
geri dönmek. Come back. Get back da var. Düzdür, come back da var. Əla, get back. Get back. Müdrik neydi bayaq dedim ya, ağıllı, intelligentlə sinonim. Wisdom müdrüklükdür. Wise. Wise. Əla, 196-cı sözdəyik. Bacarıq. Ability. Cəsarət. Düzdür, qızım. Brave. Brave sifətdir, amma mən deyirəm cəsarət. Bravery. Əla, vətənpərvərlik. Patriotik. Patriotizm. Amma vətənpərvər olsaydı, vətənpərvər. Patriotik. Əla, əla. Nümayiş. Tamaşa. Bəli. Tamaşa, nümayiş. Performance, qızım, performance. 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 Yaşlı, böyük, mənim böyük qardaşım. Elder. Əla. 414 dənə sözdür, 200-dən də yenə 214 söz verirəm də, 14 çoxunda bilirsən. Axıra qədər qutarıq gəlir, yaxşı. 6-nı qutarıq, keçəcək 7-ci sinifə. Əla, indi 7-ni yox, 7-ni elə göndərmirəm, 6-nı qutaraq sonra. Yaxşı mı qızım? Bəli. Əla, sənə bugün 5 yazdım, qəşəng. Biraz sifəti də soruşum, sənlə gör necə öyrənmişsən. Bəli. Sifəti danışın müəllimə. O hələ mən soruşacağam. İsimdə, isimdə. Yadında da mən sənə demişdim, onu mən soruşmada yadımdan çıxdı. O başqa dillərdən keçən ismin can formaları. Öyrənmisən onları? Bəli. Formula, formulas. Sonra? Kriteriya, kriterium. Stimulus, stimuli. Sonra? Criteria. Crisis. Basis. S olur axırları. Basis. Basis. Təkdədir basis cəmdədir. Kriterium. Təkdədir kriteria cəmdədir. Kriteria cəmdədir. Bakterium. Təkdə bakteria cəmdə. Bakteria cəmdə. Bakteria. Sonra ox var deyə axis. Axis. Təkdə axis cəmdə. Axis. S cəmdə. Sonra göstərici. İndeks. İndeks olur. İndi, onun okunuşu ne olur əmrəm? İndisiz kızım, indisiz. İndisiz. Simrüdücündə kızım. Stimulize, təkdədir. Stimulize okunucu təkdə. Amma cəmdə deyirəm stimulize cəmdə. Stimulus təkdə, stimuli okunuşu ilə deyirəm cəmdə. Stimuli cəmdə, bəli. Sonra album, təkdə album cəmdə, bu asandı. Bir də məzun qızdan oğlan məzuna fikir ver. Alamnes. Bu təkdədir. Məzun oğlan, məzun qız. Amma cəmdə alamnae. Bu məzun qızlardır. Alumni. Alamni. Alam oxunuşun deyirəm. Alamnay bu cəmdədir. Bir də deyirəm bax. Alumna yazılır, yazışı deyirəm. Məzun qız, alumnaya məzun qızlar. Alumnus, oğlan məzun, alumni, oğlan məzunlar. Maraqlıdır, çox maraqlıdır. Bəli. Bunları da bildik, əla. Bir də deyirdi ki, qızım, hansı ki S hərfi ilə qurtar, amma təki və cəmi eynidir. O hansıydı? S ilə qurtarır, means və səhət və vasitə. Əla, sonra? Sonra, bərəks, bərək, əskərlərin yaşadığı. Bina. Aha, düzdür, sonra. Sonra. Headquarters. Headquarters, qərargah sözü var. Sonra, crossroads. Series. Aha, düzdür. Bəli, species, növ. Düzdür. Crossroads var. Sonra, kennels, itdamı. Bir də var idi. Darağac, gallows. Gallows, darağacı. Bir də dört yol ağzı, yenə crossroads. Crossroads. Əla, təşəkkür. Əla. Yaxşı. Bir dəqiqə. Ekran sifətə. Bu kitabı açın bir dəqiqə. Telefon istəyir. Bir dəqiqə. Ay, Əla, Allah saxlasın. Allah saxlasın. Sağ olun. Sizinkilərlə, sağ olun. Neçə uşaqdır mənim? Bəli. Neçə uşaqdır sizə? Allah sağ olsun.
Allah saxlasın. Çox sağ olun. Sizin yəqin ki, iki qız bir oğlan, hə? Bəli. Allah saxlasın. Məndə də üç qız bir oğlandı. Mən ama tək uşaqlamışam. Evdə çox saxlamışam. Mən bacım, qardaşım olmayıb. Deməli, isim sözlər şəkilçilər hansılarıydı kızım? Bir dənə zəhmət olmasa. Əlavə də yazdırmışdım. Bu Evir İsayirdə olmayandan əlavə yazdırmışam sənə. İsim düzəldən şəkil. Aha, buyur. Hə. İsim er, or, nes, men, don, ship, it, yı, ist, ikısı, ment. Ment nə day kızım? Ment nə day kızım? Ment idi. Ment, o yuxa kızım. Ment isimdi ya. Agreement. Razılıq. Full, ment da ment. M-E-N-T. Ment yoxdur nəlimə? Ment yoxdur mela. Ment yoxdur. İsimdə, sifətdə ment yoxdur. Sifət, isim dediniz axı mən. O, Allah köməyin olsun. Sifət düzəldən, nə qızı? Sifət düzəldən. Ha, isim dediniz, ona görə isimi sayıram. Hə, çaşdım. Hə, sifət düzəldənlər, full, oğuz, yazılışlarını deyim elə mənimə. Hə, elə deyim. Oğuz, abli, ibli, al, aş, yal. Aha. Sonra iş, isi, hı yazılan. Aş, l, yı, yı. Sonra pre, post, anti, ekstra, multi, il, im, in, ir. Aha. Kızım hiperaktif var ha. Hiperaktifde de hiper. Bu prefiksi sıfatlardan şekilde. Ve ivi e şekilde. Müharibeden evvel, müharibeden sonra ne deyirdik? Öğretmişim. Pre, post. Aysa, pre, war. Anti de müharibə əleyhinə. Əla, teşekkür, teşekkür. Interchangeable. Extraordinary, hə? Bunlar prefixlərdir. Extraordinary, qeyri-adi. Qeyri-adi. Impolite, impossible, qeyri... İm sözü, bəli. Illegal, irregular, ill. Unable, yəni bacarıqsız. Sonra... Disgraceful, diz də var. Ay, sol, bəli. Biabırsız sözü. Ay, sol, əla. Dizlə hansı sözü bir də dinən? Disgraceful, ay, sol. Amma disgraceful nədir? Zərif, incə, elə mi? Zərif, zərif incə. Non-fiction, eri təbii. Non-fiction, bəli. Bir dənə mürəkkəb sifətlərə misal verir mənə qızım. Mürəkkəb sifətlərə. Blue-eyed, mavi gözlü. Sky blue, səma kimi göy. Aha. Mavi. Düzdür. Sonra ill-bred, tərbiyəsiz. Well-bred, tərbiyəli. Ay, absent-minded, huşsuz. Ay, sonra well-known, tanınmış, məşhur. Sonra var idi bir də. Əla. Quiet, quiet və quiet-in fərqi nə idi qızım? Onu izah eləmişəm. Quiet, Q-I-T yazılan quiet. O zərfdir. Tamamilə olduqca. He is quiet, clever boy. Quiet-dən sonra E artikli. Aysa. Artikl E. Quiet. Amma razı var ya qızım. Yadda saxla, birazdan keçirəm. Bəli. Razıdan qabaq da işlənir, razıdan sonra da işlənir. Amma quiet-dən sonra işlənir. Əvvəl sonra işlənir, bəli. Əvvəl olmur, əla. Quiet amma quiet yazılır. O sakit. Əla, maşallah. Sonra id ilə qurtaran, ing ilə qurtaran fərqi. Interested, interesting. Bored, boring. Tired, tiring. Hansı çağ ilə olanlar canlıya aiddir, amma ing ilə olan həm canlı, həm cansız aid. Satisfied, satisfying. Ay, confused, confusing. Ne demeydi confusing? Shocking. Confusing nedir? Onu dememiştim. Confused, karıştırmak da. Çaştırıcı, çaştırmak. Parmak düzdür. Bəli. Yaxşı. Sonra, hansı hallarda adi dərəcədə işlənir sifət? Bir dənə bunu denə. Bəli. Hansı vaxtda adi dərəcədə işlənir sifət? Adi dərəcədə. Hə, adi dərəcənin mən şəkilçisi yoxdur, amma o bağlayıcılar var da. As, as, kimi, so, as. Aha, sonra. Kimi deyil, to, very, so, such, rather, quite, enough. Ay, so, başından deyirsən, yoxsa kitabdan oxursan, düz dinə. Əməm, yox, Allah haqqı. Kitabın o tərəfdədir, bax. Əla, əla, yaxşı, inanır. Yaxşı, indi dərəcələrdən danış, əla hazırsan bugün dərsə, keçəm. Dərəcə, sifətin, mən üstünlük, müqayisə dərəcəsini düzəldərkən, təkicalı və sonu y, da bizim hərflərlə y, e, l, bir də o, w, v-sı. Bunlarla olanlarda, demək, təkicalılarda, müqayisə dərəcəsində r, üstünlükdə müqayisə dərəcəsi r ilə düzəlir.
Üstünü ama üstünlük derece S'le. Z, Z de yazılır da. Ben bir de kansal artikel işlenir kabağında. Z, Z artikel üstünlük derecesi. Ben yeni artikel. Tamamıyla doğrudur. Bəli. Ben yeni artikel. Yaxşı. Necə deyersen, benim kalemim o kalemden daha büyüktür. My pen is long, is bigger than that one. Z1 o birisi de təkrar eləməmək məqsədi ilə deyirdiniz işləmir. Necə deyirsən, mənim qələmlərim o qələmlərdən böyükdür. Əla. My pens o qələmlərdən böyükdür. Are bigger than? Are bigger than Z1? Yox. Those ones kızım. Axı cəmdə olanda. Hə, Z yox, those ones. Başa düşdün balası? Bax ona görə deyirdim çaxtırım. Bəl. Bak tekdə olanda my pen is long than that one. Ama cəmdə olanda my pens are longer than those ones. Okay? Those ones. Axırı ones. Mütləq. Əlbəttə, hə, ones. Ones, mütləq. Necə deyərsən, hansı daha böyük ölkədir? Hansı daha böyük şəhərdir? Bakı yoxsa Sohari. Which is the long, which is the biggest city? Baku or hara, Sungayit? İndi sənə bir şey de öyrədim kızım, dikkatli ol. Bak, iki dənə əşyanı biz fərqləndiririksə, mütləq which işlər. Amma həm də yadında saxla, which üstünlükdə də işlənir ha. Məsəl üçün, burada olan... which or var, amma orada which deyilər üstünlükdə. Deyirəm ki, bak, deyirəm ki, which is the biggest country in the world? Onda ən böyük ölkə dünyada hansıdır? Bəli, burada deyirsən ki, which is larger, üstünlük dərəcə fikir versən. Burada mı, yəni bunları ayrı deyilirsən, harada müqayisə, harada üstünlük. Bəli. Aha, əla, bunu da bildik. Bəs nə vaxt üstünlük dərəcəsi işlənir, qızım? Üstünlük dərəcəsi, yenə o tək ecalılarda, bir də sonu o şəkilçilərlə, yəni Y, O, W, S, R, L, bunlarda Z, S ilə qutlu. Aha. Ay kızım, interesting. Okay. Müqayisəsi necə düzəlirdi interestingin? O çox həcalda more, the most müqayisə, more aha. Interesting. Bəli, the most interesting də cəmdədir. The most interesting də üstünlük. Bəlkə hansı hallarda ancaq üstünlük dərəcəsində işlənir? Nəyin köməyi ilə? Onlar denən, Z olanda ondan sonra mütləq üstünlük götürürsən. Z, one of, in the dünyada deyəndə, kətlə, yəni haradasa ən böyüyü, ən... Düzdür. Bəs, sinifimizdə məsələn. Əla. Of all olanda hamısından çox. Of all. Of all hamısından. Among which olanda. Which is. Ever var idi. Bir də among var idi. Düzdür. Müqayisədə Oxy. Between var idi. Düzdür. Əla. Bir də məlumə, müqayisə dərəcəsində idi. Some. Bak. Some var idi. Some, any, no, far, still. Onlar hələ gələcək. Çaşdırma. Yox, özü hələ çaşdırma gözüm bir dəqiqə. Hə, ever read olanda da bitmiş zaman olanda. I have ever read, I have ever seen, evə qədər gördüm. I have ever made. Əla. Sonra yadındadır qızım, deyirdimi, cəmi kökündən dəyişilən, məsəl üçün, yox. Good, better, the best. Also. Bad, worse, the worst. Bunlar qızım, qaydasız sifətlərdir də. Bən. Kökündən dəyişilir yəni dərəcələr. Məsələn, little, good, good less, the least. Əla. Many. Last. Əla. Many, much, bunlar da more, the most. Əla, əla. Bad. Worse, the worst. Ay, so. Bəs farı bir dənə denər, iki dənə müqayisəsi iki olur. Far, faze, föze. Bir əla. Də faze, the föze. Ay, so. O faze ilə fözənin fərqi nədir, qızım? Fərqi? Aha. Föze plans, gələcək planlar. Hə, föze. Föze plan. Bak, faze daha uzaqdır. Far uzaq, faze uzaq, daha uzaq. Zefazes ən uzaq. Amma föze daha, yəni gələcək planlar. Föze discussions, gələcək müzakirələr. Bunu yadda saxlayın. Müzakirələr, bəli. Sonra old, müqayisəsi ki olan cələr hansıydı Fatimə müəllimə? Bəli. Old, müqayisəsi ki olunan düzəlir. Old, eldə. Old, old, eldə. Aysa, old əzəndən el. İşlənir, eldə yox amma. Eldə nəzər düşməndilər, əla. Necə deyirsən? Eldə ailədə yaşca böyük mənasında. Mənim böyük qardaşım məndən 2 yaş böyükdür. Necə deyirsən? My elder brother is... My elder brother... Nədir? 2 yaş böyükdür. Aha. Yox, məndən daha böyükdür.
All does that me, okay? All does that. All does. Elde olmaz. Yaxşı kızım, all does that. Ben. Awesome. Ama o ailede en büyük uşaqdır. Necə deyirsən? He is elderly. He is elderly. The eldest child. He is the eldest elder. Child in the family. The Benim eldest. En büyük kardeşim müəllimdir. Benim en büyük kardeşim. My elder brother. My eldest brother. Eldest brother is a teacher. Okay, indi niyə? Yaxın müqayisəsi. Nearest. The nearest. Bir də the next növbəti. Next one. Növbəti. The next station. Növbəti stansiya. Amma yadında saxlaya. Mən keçə dəfə çaşdım. Dedim ki, the next year olmaz. Next year. I shall go to the, məsəl üçün, I shall go abroad. Bilirsən də abroaddan qabaq preposition gəlmir. Bilirdin onu? Bəli. Abroaddan qabaq preposition gəlmir. Bilirdin də yəqin onu. I shall go abroad next year. Ha, ha. Abroaddan qabaq preposition gəlmir, yadında saxla. To, for, olmaz, bəli. İstəsən qeyd edə, bilmirsən qeyd edə. Abroaddan qabaq preposition gəlmir. Sonra little gözəlim. Bir dənə bunu da denən little. Little, less, the least. Bir də late sözünü denən zəhmət olmasa. Late. Late, later, the latest. Bir də latte yazılır. Latte yazılır, latte. Təşəkkür. Latte bir də the last, en son. Məsəl üçün, Üzeyir Hacıbəyevin, Üzeyir Hacıbəyev's last opera, yəni ondan sonra olmur da, da bu ölüb getdi. Başa ondan üçün, sonra yox da, yəni last deyəndə. Amma latte nə deməkdir? Latte daha geç. Latte. Səssiz gəlmə, deyməndim. Latte nədir? Latte, latte. Hə, latte. Latte də gecdi. Yox, yox. Bak kızım, latte daha geçdi. Latte ikinci, ikincidən sonuncu. Hə, ikinci, ikincisindən sonra. Ha, ikinciden sonuncu. Yani iki tane yoktu, onun oh, ahırıncısı da sonuncu. Bəli, bəli. Sonra maçı bilirik, bunu da bilirik. Bir de bunu demiştim, yadındadır Z müqayisə dərəcəsi, Z üstəgəl müqayisə dərəcəsi. The more I learn, the more I want. Çox kazandıqca daha da çox istəyirsən. The more amazing it is, the more I like it. Ne kadar? Amazing neydi kuzum? Amazing. Altıncı sınıfın birinci sözü. Yenə deyirə əyləncəli. Əyləncə yox, heyrətamiz. Heyrətamiz, bəli. Amusing de heyrət. Sən deyən möcüzəli. Amusing, əyləncəli. Amusing, əyləncəli. Entertaining. Amma amazing, amazing. Görsən, incəsində bir dənə sözü, hərfi dəyişirdim, başqa bir şey olur. Hərfə gör, bəli. Amazing, heyrətamiz. Deməli, the more amazing it is, the more I like it. Nə qədər heyrətamiz isə o qədər onu mən çox xoşlayıram. Yaxşı mı? Bəli. Sonra deyir, the earlier the better. Nə qədər tez olsa o qədər yaxşıdır. The deyir, how do you like your coffee? Necə xoşlayırsan kofeyi? Deyir, the stronger the better. Nə qədər tünd olsa o qədər yaxşıdır. Bunu ifadəni öyrəndin də, hay qızım? So, onları əzbərləməmişəm, əzbərləyərəm əlimə. Bir də onları da bax, so, qutardım. Sifəti demək olar ki, test eləyəcəksən Allah qorusa. İndi gözəl qızım, gözəl qızım. Açırıq zəhmət olmasa, Kaspi'dən aç ismi, ondan sonra sifəti deyəcək. Sonra mən səni izah eləyəcəm. Görün, vaxt qalsa, şeyi də soruşacağım, istəndən. Bir dəqiqə deyəm, burada soruşmaqda qalmışsın. Növbə də soruşmaqda. Buraya gəlsən, vaxt çatdırmayacaq. Bir də səndə şey var, nədə onun adı? TGTK-dan test toplusu. Onu sən mənə səhifəni at, görüm səndə hansıdır, oyla eləyərik. Yaxşı qızım. Möfünü oxumusan da yəqin ki. Möfünü oxumusan. Möfünü, əbəl işləmişəm onu. Həla. Neçədən eləmişsən qızım? 20-yə qədər vermişdi. Ondan o tərəfə ondan... eləmi? Ondan, okey. Yaxşı. Necə deyirsən, mən indi yorğunam. I am tired now. Asal, mən keçən gecə yorğun idim. I was tired last night. Hə, bu möfi sənin dilini də açacaq, Fatıra. Bu möfi bir də o ars mətnləri sənin dilini açacaq. Necə deyirsən ki, keçən gecə yarısı mən işdə deyildim. Bəli. Keçən gecə yarısı mən işdə deyildim. Hə. I was not at the işdə, at the work. At the work olmaz kızım, at work. At work, last midnight. At midnight last night. At midnight last. Aha. O yataqda idi.
He was in bed. O yuxulu idi, yatmışdı. He was asleep. He was sleepy. He was sleepy de deyə bilərsən. Keçən il Rachel'in 22 yaşı vardı, indi amma 23 yaşı var. Bəli. Keçən gecə Rachel'in 22 yaşı vardı, indi 23. Hə, keçən gecə Rachel'in 22 yaşı vardı. Rachel was 22 last night, yoxsa? Last year Rachel was 22. She is 23 now. Onları oxumursan kızım, onları da əzbərləyə cümlələri. Mən uşaq olanda məliklərdən qorxardım. I was afraid of dogs when I was a child. Düzdür. Biz səhətdən sonra acıydıq, amma yorğun deyildik. Biz səhətdən sonra ac idik. We were hungry after voyage. Hungry yox. Hungry. Hungry. Ac idik yoxsa? Bəli, acıydıq, amma yorğun deyildik. Hungry deyir, amma... Hungry dedi. Mənə bax. Hungry. H-A. H-A. Hungry. Hungry. Aha, buyur. Ha, bir də deyil zəhmət olmasa. We were hungry after voyage. Voyage dəniz səyahətidir. After the journey. Voyage deyə bilərsən. Journey. After the journey. Lakin yorğun deyildik. But we were not tired. Tamamilə doğru, ay maşallah, əla. Fatıma müəllimə, əla. Sənə tərif deyirəm, əla. I praise you, my dear. Yaxşı, necə deyirsən? Otel rahat idi, amma bahalı deyildi. Otel. Aha. Səsi bağladınız yenə. Müəllimə, səsi bağladınız. Hə, bir dəqiqə müəllimə, əlim dəydi. The hotel was comfortable but not expensive. It wasn't expensive. It wasn't expensive. Yaxşı. Necə deyirsiniz? Mən dişlərimi hər səhər təmizləyirəm. I always brush my teeth every morning. İndi müəllimə, siz bu 11-ci unitdə dedim isə qaydasız şeylər əzbərlədiniz, dedim əzbərləyin. 11-ci unit. Aha. Hərdədə müəllim o hansı kitabdə? Möfidə qızım, Möfidən danışırıq da indi. Bir dənə aç 11-ci yünü. 11-ci yünü tapsın. Özü tapşıqları birsiz eləmişəm də düzdür. Cavabları eləmişəm. Lazım da eləmək. Sonra o axırda cavablarla yoxlayın. Yəni bizdə çox vaxt getməsin də ona. Yaxşı mı? Mən abituriyentlərimlə yoxlayıram bir-bir. Onlara inanmıram çünki. Amma siz sonra cavablarla yoxlayın, səhvlərinizə baxın. Axırda cavabı hardadır mənimə? Bak, axırda var qızım. Cavablar var arxada. Yoxlayın, yaxşı? Kitabın axırında. Bəli, mən abituriyentlərdə cırıram həmişə. Kitabın axırında cavabları cırıram. Amma siz yoxlayın da, yəni sizə inanıram. Başlamaq ingiliscə nədir keçmişi? Bunlar irregular verbs də bilirsiniz. Simple, past simple da fiillər neçə yerə bölünür Fatimə müəllimə? Regular verbs, irregular verbs, düzdür. Qaydalı fiillər. Bunları məncə bilərsiniz də siz. Neçə ilə mərmisiniz? Hə, başlamaq nədir keçmişdə? Begin. Ay, so, sındırmaq. Sındırmaq. Break. Aha, gətirmək. Gətirmək, bring, broke. Düzdür. Tikmək. Tikmək, build. Əla. Almaq. Buy, bought. Tutmaq. Catch coat idi deyəsən. Coat qızım. C-A-U-G-H-T. Gəlmək. Came. Etmək. Did. Aha. İçmək. İçmək. Drink. Yazın. Drink. Xunur məlum oluqsa? Bilirdiniz de onu. Drink yazılır. Aha. Drink. Yemək. Eat. Düzdür. Düşmək, yıxılmaq. Fall. Aysol. Tapmaq. Find, found. Aha. Uçmaq. Fly. Flew. Aha. Flew yazılır. Bəli. Unutmaq, düzdür qızım. Forget.
Əla. Almaq əldə etmək. Get got. Əla. Vermək. Vermək. Give. Gave. Give. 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 Ayağa durmaq. Dayanmaq. Ayağa durmaq. Stand. Aha. Keçmiş nəydi? Stand. Stood. Düzdür. Götürmək. Take. Took. Aha. Danışmaq. Demək. Söyləmək. Talk. Yox. Speak. Spoke. Aha. Bir dənə də var. Care. Talk. Bəli. Fikirləşmək. Think. Thought. Düzdür. Qalib gəlmək. Win. Won. Yazmaq. Right road. Satmaq. Sell sold. Oturmaq. Oturmaq. Sit. Sat. Sit, sat. Yatmaq. Sat. Aha, əla. Yatmaq. Sleep, slept. Aha. Əla, əla. Oxumaq nəydi qızım, oxumaq? Read, read. Ay, sağ ol. Keçmişi olduqca indikidəki kimi olur. Məsələn, read, read. Amma oxunuşu read oxunur. Əla, təşəkkür. Oxunuşu fərqlidir. Bunu bilirdiniz də, hə? Əla, təşəkkür. Bəli. Amma keçmişi də readdır, elə mi? Amma oxunuşu read. Bəli. Zəng çalmaq. Zəng çalmaq. Zəng, phone, call. Call da düz deyirsə, amma call qaydalıdır axı qızım. Call, call. Qaydalıdır. Hə, ring var ya qızım, ring. R-I-M-G. Zəng. Rəng. Ring isim kimi nədir qızım? İsim kimi. Ring. Aha. Ring. Yaz, üzük, üzük, barmağa takılan üzük. Bunu da qeyd elə. Hə. Sonra uçmaq nə idi qızım? Uçmaq. Fly, flow. Fly, flow. Fly isim kimi nədir? Öyrətdim sizə. Hə, fly milçək. Ay, sonra ringdə nə oldu isim kimi? Ring üzük. Əla, təşəkkür. Görmək. See, so. Malik olmaq, var. Have had. Əla, eşitmək. Hear, heard. Əla, getmək. Go, went. Necə deyirsiniz? Biz dünən çoxlu iş etdik. We did, çoxlu iş etdik. Aha, bəli. We did much work. Much work. Yes, dədə, düzdür, əla. Yes, dədə. Bir dənə də şey öyrədim sizə. Baxın, hələ bu cümləni tərcümə edin, bunun içindən sizə sual çıxacaq. Kim otağa daxil oldu? Paltosunu soyundu və oturdu. Ardıcıl hamısı. Ardıcıl olanda otağa... yadında saxla, bəli. Hadisələr keçmiş sadə zamanda olur, yadda saxla. Bitmiş, davam etmək filan götürmə, yaxşı. Hə, buyur. Bəli, bəli. Hə, buyur. Kim? Kim otağa daxil oldu? Bax, qızım, came into da deyə bilərsən, entered də deyə bilərsən. Kim entered zero, virgül. Took entered off his zero, coat. Take off his coat and sat. Sat down. Took. Took off. Sat keçmiş də axı qızım. Keçmiş sadədir. Hamısı keçmişdə. Took off his coat and sat down. Əla. Necə deyərsən? Mən dünən tenis oynadım, amma qalib gəlmədim. Tenis oynadım, amma qalib gəlmədim. Bəli. I played tennis, but I didn't win. Əla, təşəkkür edirəm, təşəkkür. Play dedin də, çünki qaydalı feildir. Bəli, play it. D yazılıraq. Sən dünən Joe'u gördün, dünən Joe'u gördün. Bəli, müəllimə. Sən dünən xatirəni gördün. Müəllimə, özür istəyirəm, bir də deyərdiniz. Sən dünən Günayı gördün. Sual cümləsidir. Did you see July yesterday? Əla, əla. Qızım, bəs keçmiş davam edici zaman necə düzəlir? Bir dərdi də mənə. Hə, keçmiş davam edici zaman, o, sinəl. To be-in keçmiş zaman formaları, bir də fiilin sonunda ing şəkilçisi. Əla, to be-in keçmiş zaman forması hansı var idi? Was, were-nə. Təkdə was, cəmdə var. Əla, əla, əla. Zaman zərfləri hansı var idi qızım burada? Keçmiş zamanı. Aha. Ego. Yox, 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 deyən qarışdın. Qızım, keçmiş davam edici zamanı. Keçmiş. Dünən bu vaxt məsələn. At that time. Yesterday. Dünən saat 2-də. Əla, əla. Amma past simple zaman zərfləri hansılar idi? Sadə keçmiş zamanda o dediyimdə last-nan olan. Bu deyəsə, in my childhood, mənim uşaqlığımda.
Onlar olsun geçer geçer. Bütün yer sanki dünden saat 4'te sarı televizora bakıldı. Sesim benim. Belmelme. Dünen saat 4'te sarı televizora bakırdı. Saat 4'te ne inirdim? Televizora bakırdı. Sarı televizora bakırdı. Aha. Aha. Dün Sara dünen saat 4'te televizora bakırdı. Sara was watching TV. At 4 o'clock yesterday. At 5 o'clock yesterday. At 5 o'clock. Sana bir de bir şey öğrendim, yanında saxla. Belə havada ət şişəlir, amma bitmiş zamanda saatdan qabaq bay şişəlir. Bay şişəlir. Yadda qaldı qızım. Yəni saat 5-ə qədər, bu bitmişdə bay şişəlir. Yaxşı balası. Əla, bunu da bildim. Bir də bir şey deyim sən, necə deyərsən, mənim atam evə daxil olanda mən qəzət oxuyurdum. Bu zaman uzlaşmasıdır. Fatime Mermi, mikrofon bağlı da yine. Ay yaman. Aha. Ha, buyurun Mermi. Atam eve dahil olanda ben gazet okuyordum. Ha. I was reading newspaper when my father entering. Yok, entered. Yadında saxla. Entered. When my father entered the room. Veyahut ki, when my father entered. I was reading. Bu zaman uzlaşmasıdır. Yadında saxla. Bir tərəf keçmiş sadədədir, bir tərəf keçmiş damicidir. Bir dənə burada tez qeyd elə, ya zaman uzlaşması. Bir tərəf keçmiş sadə, bir tərəf keçmiş damicidir. Bunları keçəcəm sənə, sadəcə deyirəm ki, yadında qalsın. Yes, zaman uzlaşması. Bir tərəf keçmiş sadə, bir tərəf. İndiki bitmiş zaman necə düzəldi qızım? Unit 15-ə keçirəm. İndiki bitmiş zaman have-nən, have-has, bir də fail. Passport to, fail yok. Fail is fat için. Necə deyirsən? Mən pasportumu itirmişəm. Lost my passport. Allah, I have lost my passport. Necə deyirsən? Linda haradadır? O yatmağa getmişdir. Bəli. Linda haradadır? Mən telefonumdan deyəməlim. Deyəsən, səsiz zəif gəlir. Vay, vay. Yaxşı. Ne deyirsən? Mən təzə maşın almışam. İndi işləyirsən, mən təzə maşın almışam. Aha. Mən təzə maşın almışam. I have bought. Əla. I bought. Bunları başa düşdür. Aha, əla, əla qızım. Hansı zaman zərf işlənir? Bitmiş zamanda zaman zərfləri. 16-cı unitdədir. Just now. Bəli. Sonra. Already just artıq. Already, bəli. İnkar cümlələrdə hansı zaman zərflər istifadə olunur bitmişdə? Yet, yadında saxla, yet. Yet, yet, bəli. They haven't arrived yet. Onlar hələ gəlib çatmamışlar. Yaxşı, bu da belə. Necə deyirsən, sən heç Fransada olmuşsan, məndən soruş. Have you ever been to France? Əla, əla, təşəkkür edirəm. Burada evə heçi bildirir də. Necə deyirsən, mən iki dəfə olmuşam. Yox, əvvəl deyirəm ki, mən heç vaxt olmamışam. I have never been to France. Əla, halal olsun. Niyə to dedin, in demədin? Fatimə Mərmə, düz dediniz. Niyə to dedin, in demədin? Onu bilmirəm, bax. Prost əzbər yadımda da bilmirəm. Amma bilmirsiniz. Ayətdə saxlayın ki, indiki bitmiş zamanda ili yenə həmişə to işlənir. Əksər hallarda. Yaxşı? Have you ever been to Japan? Görürsünüz, in Japan demirik. Yaponiyada olmuşsan, bir to Japan. Deməli, bir də deyirəm, indiki bitmiş zamanda. İlin yerinə nə işləndi? To prepositionu işləndi. Bəli, to işləndi. Yaxşı. İndi qulaqsa, nə qədər müddət, nə qədər müddət onlar məsəl üçün evlidirlər? Necə deyərsiniz? How long? Əla, əlbəttə, düzdür. How long have you been married? Onlar 5 ildirlər ki, evlidirlər. They have been married for 5 years. Yadda saxlayın. Bir də hansı zaman zərfləri işləyir? Since Monday, mütləq indiki bitmişin zaman zərfidir. 18-ci günlükdə. Sonra since Monday, birinci gündən bəri. For 3 days, yadda saxlayın. For var, since var. Since, bəri. Yaxşı, əla, əla. Yaxşı. Bir dəqiqə.
Sonra bir şey de öğrendim size. Bu arrive var ha, arrive gelip çatmak. Ben. Ondan sonra hansı preposition işlenir? Yani? Arrive'dan sonra hansı preposition işlenir? Bervişirim. Arrive to. Kulak asın. Kulak as, kulak as kızım. Yaz. Bir in işlenir gözlerim. In. To işlenir. Yok. Yazın oraya. Arrive in, bir de arrive at. Ne vaxt arrive'dan sonra in işlenir, ne vaxt arrive'dan sonra at. Dikkatle kulak asın. O vaxt in işlenir ki şəhərlərdən qabaq. O vaxt ət işlenir ki şəhərlərdən balaca olsun. Yəni şəhər olmasın, şəhərdən başqa nə varsa ət işlenir. Məsələn, mən Bakıya gəlib çatdım. Bak, deyirəm, I arrived in Baku. Mən poçt stansiyasına çatdım. I arrived at the post station. Aydın oldu qızım? Bən. Əla, bunu da bildik. Bir dənə 20-yə də soruşam. Necə deyərsiniz, məktub hələ gəlib çatmayıb? Məktub hələ gəlib çatmıyor. Zenit'e yok. Hasn't arrived yet. Hasn't arrived yet. Okay. Zenit'e hasn't arrived yet. Has not been. Has not arrived yet. Has not been. Hasn't. Sonra ben bir şey diyeyim size. Bak soruşum. Yadınızdadır. Bak bunu ben size öğretmişim. Necə deyersen ki o necə adamdır? Və yaxud da ki, necə deyərsən ki, bir xarakteri barədə soruşursan, bir də görünüşü barədə öyrətmişdim sizə. Bir də görünüş barədə. Bəli, necə deyirsən? What is she like? Əla. Xarakter barədədir. Təşəkkür. She is an intelligent. Əla. An intelligent demirsən. What does she look like? Fatma Məmə, she is intelligent. An olmaz. She is intelligent. Okay. Intelligence, bəli. Görünüşü barədə. What does she look like? Ne yapıyor? Yani görünüşü de. She's tall. Gördü. Ela, ela. Sonra bir de bir şey diyeyim. Demek borç almak ne oldu kızım? Borç almak. Borç almak, almak boru. Borç vermek. Ela. Sonra get used'dan sonra bilirsiniz de gerut. Get used to ne demek bilirsiniz? Used to be. Get used to öğretmek, alışmak. İfade etmek. Yok, yaz onu eline yaz. Get used to be. Get used to yaz, bir de used to be. Mesela ben alışmışam çok kitap okuma. I get used to reading. Yaz get used to, bir de used to be. Özünden sonra hemşe gerund tələb edir. Bunu da yazın. Gerund. Get used to, bir de used to be. Alışmaq, vərdiş etmək mənasında. Özünden sonra gerund tələb edir. Aha, bu da sonra. Sonra bir dakika. Ne öğretmiştim size onu demek istedim. Deny ne demekti deny? İncel etmek. Bəli, onun sinonimi reject'i onu da yazın. Deny beraber de reject. Reject, reject yazın. Reject, inkar etmek, reddetmek. Yazdınız kızım. Sonra result nerede result yazın. Result. Bunları soruşacağım istem. Nerede result? Result, netice. Beraber de consequence. C O N S E Q U N C E. Onu yazın. Result beraber de consequence. Bunları soruşacağım. Sonra bir var öz başıma. On my own. Beraber de by myself. O da bir geçen ifadedir. Bunu da yazın. On my own. Beraber de by myself. Yani özüm eləyirəm de bunu. Heç kim məhkum eləmir. On my own. O W'nı beraber de by myself. Sonra cennet nədir İngilizce'nde? Cehennem nədir? Hell cehennemdi. Ha, paradise cehennemdi yaz. Paradise. Beraber de heaven o da cennetti. Heaven beraber de paradise. Beraber de öl hele. Yani onu sinonim. Sonra bir şey de öğrendim size. Kulak as kızım. Ne vaxt make işlədirsən ifadelerde bunu sənə doğru dildə başa sağıram. Ne vaxt do ilə işlədirsən. Bak kızım. Eğer kulağa as. Ne vaxt make işe. Bunu sen yazdın heaven. Beraber de paradise. Beraber de öl hele. Yazdınız bunu. Bel. Bak kızım. Deyirəm make bed. Elə mi? Ama do
Bunlar bilirsən bu ifadələri to have ile, to do ile, make ile mən sənə öyrədim. Bax, əllərimizin, məsəl üçün iş görürəm, hə? Bir de beynimizin məhsulu olanda make işlənir. Əgər işdirsə, do işlənir. Bir dənə bunu yaz. Ya əllərinizin məhsulu olanda, ya beynimizin məhsulu olanda make işlədirik. Amma əgər eləcə işdirsə, do işlənir. Yaz. Məsələn, make bed, yatağı yığışdırmaq əlimizin məhsulu da düzdür. Make işlədir. Amma to do well, bu do işlənir. Yaz, deməli bir dənə bunu yaz hələ. Əllərimizin, beynimizin məhsulu olanda make işlənir. Elə make adəcə hə, yaz zəhmət var. Amma sadə işdirsə, elə do işləyirik. Do ilə neydi? Bəli, bəli, sən. Yazdınız. Bir dənə də bunu da yazın. Bir dəqiqə bunu da yazın. Feildən sonra obyekt olmayanda bu məçhulda işləmir. Bunu da yazın. Feildən sonra obyekt olmayanda, obyekt bilir sizə nədir? Əşya. Feildən sonra obyekt olmayanda heç vaxt o məçhulda işləmir. Bu da qəşəng cümlədir. Feildən sonra obyekt olmayanda məçhulda işlənir. Bu mənim bir dəftərimdir Fatimə müəllimə. Test eləyəndə bunları mən sizə eləyəcəm bir dəqiqə. So, bir dənə bu ifadəni də yazın. When I look back on my childhood. I look. When I look back on my childhood. Bu da ifadə, qəşəng ifadə. On my childhood. Uşaqlığıma geri nəzər salanda. Yazız. Bəli. Bunu da yazın. Bir dənə bunu da yazaq bugünlük qutaraq. Amma hər gün sizə bu ifadələrdən mütləq yadıma salın. Bundan gündə bir yazım sizə bir 5-6 dənə cümlə. Yazın. Prohibit nə deməkdir bilərsiniz də? Qadağan etməkdir, düzdür? Prohibit. Qadağan, bəli. Onun sinonimi nədir? Qadağan etmək. Yaz, ban, bu, an, ban. 9-cu sinifin sözüdür. Ban, qadağan etmək. Prohibit, qadağan etmək. Deməli, nə vaxt o cümlə məçhulda işlənmir? Əgər feildən sonra obyekt olmayanda məçhulda işləmir. Dedikdə what is she like? Xarakteri barədə soruşur. What does she look like? Görünüş barədə. Düzdür. Which stegel artikl olmur. Who's-dan sonra mütləq isim gəl. Bunu gələn dəfə yazdırıram. So, bu bəsdir. Bugünlük bu qədər. İndi mənim əzizim, açıram sizə verən test eləyəcək bugün. Deyəsən bugün çatdırmayacaq. İstəyirdim bugün sizə zərfi başa salam. Yaxşı. Bir dəqiqə. Bunu da açın bir dəqiqə. Nəyi mənim? Bir dəqiqə deyəcəm. Aa, sonra 504-dən sözlər öyrənmişsiniz. Dedim birinci dərsə baxın. Hansı da mənimə? Bu nə tər hansıdır? Təzdən atıram sizə. Baxın qızım. Yox, ey. 504-də, 504. O göndərdiyiniz, o əzbərləməyə verdiyiniz. Hə, oxumuşsunuz onu. Oxumuşdum oxumağına, bəli. Soruşuram bir dəqiqə. Deyən görüm, haradaydı o? Var deyə, you should say. Hə də qızım, hə. Təzdən attım, ay qızım, təzdən attım. Tərk etmək, çıxıb getmək nədir? Leave. Ay qızım, indicə attım, bir dənə aç onu telefonunda. Aç bax. İndi aç bax, oxumamsız deyəsən, indi yenə attım. Onları sinonimlər əzbərləyin, Fatimə xanım. Onu mütləq düşürək sertifikasiyada. Hələ birazdan sizə Ramazanı da atacağım. Deyirəm, bezməyəsində. Çox şey oxumaq lazımdır, qızım, vaxt gedir. Uca noyabra, dekabra sertifikasiyada çox şey oxumaq lazımdır. Biraz canfəşanlıq eləyin zəhmət olmasa. Baxın, tərk etmək, çıxab getmək. Düz deyirsiniz, leave onun sinonimidir. Abandon, sonra desert var, leave without planning to come, quit var. Give up var. Give up həm də imtina etməkdir. Bunu bilirdiniz də give up. Cancel, relinquish, abdicate, resist, yield. Bunu əzbərləyin. Antonimi nədir? Come back. Geri qayıtmaq. Yadınızdadır. Sonra həvəsli, iti, sərt, zəhəmli nə idi? Keen. Sinonimləri sharp. Sharp keçmişik də iti. Bunlar əzbərləyən əməlim bunları. Hələ eləməmsiniz, hə deməli. Dedim bir dəst. Yox, o iki. Qızım, 12-ci dənə sözdür. Bax, 12 dənə. Özdə bunlar düşür, ha. Sertifikasiya. Bunlar bilirsiniz nə sözlərdir? Bunlar akademik sözlərdir. Bunlar mütləq düşürür, bana. Mütləq. Bundan sonra Ramazan ilə sözlərini öyrənmək sizə asan da olacaq. Ramazan ilə sözlərini öyrənəcək sizə.
Yaxşı. Əzbər eləməliyəm. Mütləq əzbərləmək lazım, mütləq. Bəli, bəli. İndi bunu da açın bir dəqiqə. Aha. Q kartdan səhifə biri vermişdim də sizə. Açın materialları da var bunlar. Bunları da bilirsiniz niyə öyrədirəm sizə Fatimə müəllimə? Bunları dilinizi açmaqdan ötürü əzdim. Mən hər adama belə öyrədim. Nəsə gözləriniz xoşuma gəldi. Mən sizi çox sevdim. İstəyirəm sizi daha yaxşı öyrədim. Hə, indi buyur danış gözəlim. Bana yadında saxla gözəl. I would like istərdim deməkdir. Birazdan növbə keçəcəm sənə. Bundan sonra mütləq to gəlir. Yadda saxla. Məsdər gəlir. Infinitive gəlir. Yaxşı. Məsdər bilirsiniz də infinitivdir. Hə, buyurun danışın. Məsdər. Aha. Onun danışımda elə cəzbərdim. You should sit. Hardan oxumusunuz bunu? Yo, o lazım deyil kızım. Yo, o lazım deyil. Bilirsiniz hardan? Ben 9-0 sample answer 2 nöqtə. O yuxarıdakılar lazım deyil. O nə deyir ba? You describe a time you needn't use imagination. O vaxtı deyir təsvir elə ki, hansı sən bu təxəyyürlərindən istifadə edirsən. Sən deyə bilərsən. What is you? Burada sizə art müəllimləri sizə elə bir sual verir. Məsəl üçün, hansı vəziyyətdə, niyə sən ehtiyacın var o təxəyyürlərdən istifadə etməyə, çətinlik nə idi? Why you need to use Qulaq as. Bax, buradan əzbələməlisiniz. I would like to talk about the time. Əzbələmişəm onu da. Ha, buyur. I would like to tell about the time I had to get out of my comfort zone to join an invitation challenge contents which made me think out of the box and work flat out to become the runner-up. Bura qədər bir abza söyləmişsin. Bura qədər. Bax, tapamadım ay müəllimə. Eyb yox kızım, da iki uşaqla. İndi qulaqsın. O, siz deyə bilərsiniz get out of the comfort zone. Bu qəşəng ifadədir. Bir də step, get step-lə əvəz eləyə bilərsiniz. Bir də indi o vokabularını açın kızım. Mətnin altında var evə kəbləri. To get out of the comfort zone, step out of the... O bilirsiniz nədir? Xeyr. Get out of comfort zone, rahatlıq zona yerindən kənara. Yəni çətinliyə düşmək. Bax, fikir verirsiniz, definisiyona baxın. Do things that you wouldn't normally do. Hansı ki sən normalda onu eləyə bilmirsən, çətinliyə düşmüsən. Example, if you want something you never had, I should step out of your comfort zone and work flat out. Work flat da o deyil, bax. Work flat out, bunlar sinonimdir. Yəni, çox gərgin işləmək, çox çətinliyə düşmək. İndi bir dənə dəftərinizə qeyd edin, zəhmət olmasa. Ora baxın, vocabulary baxın. Yazın, get, drop da qoyun. Yəni, get out of the comfort zone. Bir də step out of the comfort zone. Yazın, çətinliyə düşmək. Çətinliyə düşmək. Work flat out. Çox gərgin işləmək, çox işləmək yazın. Çətinliyə düşmək, çox işləmək, gərgin işləmək. Get out of the comfort zone. Bir də nə idi məlumə? Bir də work flat out. Work flat out. Çox gərgin işləmək, çətinliyə düşmək. Çox. Sonra qulaq as. Orada runner up. O bilirsən nədir? İkinci dərə. İkinci yerə çatır da, yəni qaçır, özünü öldürür, birinci yerə çatamır. İkinci yer tutan adamdır. İkinci yer tutan komandadır. Nə bilim, oyunçudur. İkinci yerdə olandır, runner up. Sonra orada deliriously happy var ha, deliriously happy. Mən deyirəm ki, I am deliriously happy. Çox xoşbəxt yəni. Deliriously happy. Akademik sözü yazdım. Çox xoşbəxt yəni. Very happy. Yazmışam. Extraordinary excited. Yazın. Qeyri-adi dərəcədə həyəcanlı, çox həyəcanlı. Bəli. Yazdınız? Bəli. Sonra orada bir söz çıxdı yadımızdan. Baxın, onu buraxmışıq. Think out of the box bilirsiniz nədir? Qutudan kənar. Yox, think out of the box yəni müxtəlif cür fikirləşmək. Qutunun aidiyyəti yoxdur. Yaz, müxtəlif cür fikirləşmək. Sonra orada buckle-dan var, axırıncı söz. Orada qutarıq. Buckle-dan var. Bəli. Bu o deyil ki, yəni həddindən artıq çox işləmək, ciddi işləmək, yaz. Buckle-dan.
Yəni həddindən artıq çox işləmək. Həddindən artıq çox işləmək. Yazdınız? Bəli. Sonra orada empowerment sözü var. Empowerment. Yazın səlahiyyət. Empowerment səlahiyyət. Empowerment səlahiyyət. To giving of an ability, enablement or impression. Permission icazət də bunu bilirsiniz, elə mi? Permit icazə vermək. Bəli. Səlahiyyət yazın. Səlahiyyət. So, birinci dərsin sözünü əzbərlədik ortaya qədər. İndi mənim gözəl qızım. Birinci abzası əzbərlədiniz. Birinci abzas, bir də ikinci abzası bir yerdə. Mənə əzbərləyib danışarsınız. Olar. Sentyabrda mən sizi qoşacağım xarici müəllimlərlə, qızım. Xarici müəllimlərlə qoşacağım. Bax, bu mətn danışarsınız oradan, amma göz gözə də, göz kontaktı quraraq danışarsınız. Yaxşı mı, gözəl qızım? Doğru. Sonra mənim ürəyim, bir dəqiqə dayanın qızım. Bir dənə zəhmət olmasa açırıq. Bir 15 dəqiqə də bura baxaq. Mənim dərsim var. Yəni? Kasbini açır, kasbini. Kasbi. İsim darda qalmışdı. Biraz da fail işləyəcək. Bunu gələn dəfə də sizə zafi izah edəcəm. Yaxşı qızım. Yazıq görün burada. İsimdə harada qalmışdıq? Siz qəhrəmansınız. Üç uşaqdan imtihanı hazırlaşırsınız. 55-də qalmışıq. 55-də. 155. 155. 155 dən eləmişdim Kaspidə. Ay Allah, qəşəng eləmişik. İndi 156-nı qızım şifahı eləyək, tez-tez cavabını deyək. Açılmadı, deməli mə. Təzdən atım onu sizə. Mən sifət atmamışam Kasbinin sifətini sizə. Atmışdınız deyəsən. Gəlin Kasbinin sifətini. Var sifət, amma test dərsdir deyəsən. Ha, şöyle. Bir dəqiqə baxım, sifəti atmamışam. Ha, Kasbinin qrammatikasının içindədir də qızım. Testlərin içindədir də sifət. Aşağı eləyin. Ha, bir də sizə bilirsiniz nə atmışdım. Sayılmayan isimlərə baxmışsınız. Sayılmayan isimlər. Baxmışsınız ona. Biraz baxmışam məlumə ona. Bugün eləyəcəm. Bu gündən də bu axşam saat 7-nin yarısında da o birisi dərsdə ondan sonra bir də getdi birinci gün nə qədər çox var. Fatima xanım, ay Fatima xanım, 100 dənə qaydası sifət verirəm sizə əzbərləməyə. 100 dənə qaydası isim. Bəli, əzbərləyərəm. Bunu əzbərləyin. Sonra namın PDF-ini atmışam sizə. Sifətin PDF-ini atmamışam hə sizə. Sifətin PDF-ini nə cəb atmamışam sizə. Bir ona da baxar. Hə, de Kasmi Gramer PDF. Bunu açın, atın qızım. Vocabulary 5-in yanındadır. Hə, aşağı eləyirsiniz. Orada hamısı var. İsim, sifət. 240. Sifət atmışsınız müəllimə. Atmışam da onu üstündən vurun qızım. İstəyirsiniz bir də atım. Sifət var. Sifəti atmışsınız. Kasbin açmaq istədim, o da açılmadı. Deyən qızım bir də atım istə. Ola bilməz açılmasın. Bir də atım istə, bir dəqiqə. Yəqin silmişsiniz. Bana attım size. Bir daha açın. Açıldı. Məlumə açıldı. Açıldı. Okey. Ama bir daha attım. Açıldı. Buradan isimdə 155-də qalmışdıq. Bir daha 155-dən sonra eləyək. 155-də qalmışdıq. Bəli. İsimləri seç. Present hədiyə. Absence yoxluq. 2, 4. Yəni görüm, yəni bir dəqiqə mən də baxım, bir dəqiqə. Shadow kölgədir də. Bəli, 155-dəsiniz də, hərsiniz, bir dəqiqə qızım. 56-da. 156, bir dəqiqə mən də açım. Məndə də açmışdım, siz bayaq dediniz, hə. 156-dayıq, nə, buyur qızım. İsimləri seç. The present, absence, yoxluq, shadow, kölgə. Bir dənə qalıb birinci. Presence nədir məlumə? Boy, qızım, presence-i bilmirsiniz. İştirak etmək, yəni, mən varam. Siz sual verəndə uşaqlar deyirsiniz. Who is presence? Bəl, C bəndi onda. Həlbəttə. Presence, yəni iştirak etmək. Present hədiyə. Sonra
Dört. Absence ne demekdir kızım? Bak, bu is absence. Kim işine gitmir? Absence yokluk, isol. Altı da shadow kölgə, maladis. Ama shallow nədir Fatimə müəllimə? Sıhı, ağlı. Shallow da yaz. Ay maşallah. Ha, bilirsiniz, maşallah. 157 əla düzdür. Sonra 57'de about disease. Disease nədir? Namus about disease. Disease nədir? Xəstəliklər. Bəli, bəli, bəli. Dictionary knowledge. C bəndi. Öskürək hərarı. Əla, əla. Təbabət düzdür. Medisinin bir mənası da dərmanı da bilirdiniz. Əla. 158. Different. Müxtəlif. Different noun nə mənadır müəllimə? Müxtəlif. Yox. Ay qızım. Fərqli ismi seçmək. Hə, hə, hə. Hə, bir dəqiqə. Seaside dəniz kənarı. Bank da sahil gedir də. Shore da sahil gedir. Bir içməli. Coast. Coast nədir müəllimə? Ay qızım. Glass. Bank çay sahilidir. Shore dəniz sahilidir. Coast da dəniz sahilidir. Yaz. C-O-A-S. O da dəniz sahilidir. Bank çay coast sahilidir. Bəli, bəli. Hə, coast. Bank bilirəm. Hə. Coast dəniz sahili. Bəli, bəli. Shore da dəniz sahili. Fərqli söz bench-də bala skamya. Y variantı. Y variantı. Bəli, bəli. Bəli. 159. My sister is a cümləni tamamla. My sister is a student demək olar. Bəli, bəli. Biri bir. Bəli, is a nurse. Nurse tip bacısıdır. Bəli, bəli. Manchester. Is a nurse. En nurse demək olar da. Bəli, bəli. İkidə en aktris olar, yəqin. En artist, en actor. Aha. En artikl olmalıdır orada. 2, 3, 5-də. Aha. Etitə. 1, 4, bir də 6. Əla, D variantı. Təşəkkür. Maladis. 160, əla. 160-da. Referring to mean. Referring nədir müəllimə? Referring, yəni aid olan qızım. O ismidir seçki, kişilərə aidiyyatı var yəni. Refer, aid olan. Kişilərə aid olan. Sən yadından çıxar qızım, onun zəhmət olmasa yaz. Refer, yaz qızım. Yaz o sözü, tərcüməsini yaz. Yazdım, referring yazdım, aid olan. Aa, bəli, buyur. Yazdım. Neçədə, hə, kişilərə aid olan. Yəni, hair nədir müəllimə? Hair. Niyə bilmirsiniz onu? Keç bil. Ah, o gün dedim ey qızım, hair nədir? Yazın vərəsə, varis. Varis kişilərə aid elə. Varis. Vərəsə, varis. Aha. Varisdir, varis. Bəli. Aha. Vərəsə bilib birdi. Waiter. Bəli, waitress olardı da düzdür, qadın cinsidir. Bir də nephew. Ay, so, bəli. B 1 2 3 C variantı. Bura bax. Hostess sahibədir qızım, düzdür? Host olardı. Hero nə idi? 5-də qəhrəman qadın. Qəhrəman qadın. Kişi kimi hero-dur, hero, düzdür qızım? Bəli. Niz, nephew kişiyə aiddir, bacı oğlu qadın. Niz də bacı qızı qadın. Bəli, o qardaş qızı, bacı qızı qızlara aiddir. Başa düşdün balası. 161. Bəli, 161. Bəli, sənət. Okay. Kuka yox, kuka şeyi, dedi deyiz. Az, plitə, ay maladiz. Plitə, kuka aşbazı. Fotoğraf. Bəli. Nörs tip bacısı bu da gelir də yəqin. Mən görəmə, fotoğraf niyə qızım? Fotoğraf şəkil de bala. Fotoğraf, ha, de bala. Mən fotoğraf çəkən kimi götürmüşəm. Görsə çaşmə, qızım. Diqqətli ol, diqqətli ol. Nörs tip bacısı, biri bu. Bəli. 3-4-dür də qızım. Arxitekt məmurdur. Bəli, bəli. Sənətin adı nə idi? Memar da qızım, memar. Arxitekt memar. Bəs konka nədir 5-dəki? Zəbt etmək. Yox, zəbt etmək. Konkərədir qızım, işğalçı. Konkərə. Konkərə. İşğal etmək, neydi işğalçı bəli. 162, diqqətli olun. Kesin. İndi qadınlara aid olanı. Bəli, bəli. Nöz. Bəli. Hostis, hero, hero. Yoran, düzdü. 1, 4, 5. Hostis də var da. 2, 4, 5. Bəli, bəli, bəli. Deməli, 2, 4, 5 tamamilədir. Tayga pələngdir də, elə deyil. Taygris.
Ama bir şey var, onların da kişi cinsleri var. Ha, gerek onlar da bir oxuyaq yazıqlarımız. Hostis qadın da host olmalıdır. Nephew kişidir, niece olma. Kişidir, Ha, deməli 2, 4, 5 G var evet. ya da. Əla, 163 var. Sonra, my mother is an actor olabilir. Yok, actress. Ha. Neçə dənə An seçilə bilər? engineer. Bəli. Neçə dənə seçilə bilər? Nurse bridge. Nurse olmaz. Axı, əndi, qeyri mənatıqlı. Bəli, Nurse student olardı. olmaz. Bəli. An engineer olar, bir de an actress olardı. İki, dört, iki dənə B İki var dənəsi. ya. İki ilə iki, dört. Bunlar Bəli, ikisi. çaşdırmayın, ne kızım, özünüzü çaşdırmayın. 164. 164'te isimleri. Number, Düzdür. nömrə. Peyə armud idi deyəsən. Bəli, Qadına bəli. bağban. Su qurtardı da. Elə biri Bir, üç çaldı da, çaldı. yedi. Baxın, Evet. nice, başqa şeydir. Low və alçaq Low ve sözünü müqayisə edəcəyik. alçaq. Cold Cold və də dress. sözünü Evet. müqayisə edəcəyik. Dərəcəsi. Əla, Qayıs. 165. My sister's son. Bacımın oğlu. Aha. Bacımın oğlu benim. Nephew. Əlbəttə, C var ya, 166. My uncle or my aunt is my əmim, xalam mənim nəyim deyir? Relative, qohumlarım. Əla, əla. Kazın kuzenlerdi, əmi kızı dayıdı. Ve Bəli. siz de o baldızı getdi. 167, əla. Hə, fotoğraf, picture, portrait, drawing, painter. Fərqli sözü seçirsiniz de kızım. Rəssamdır. Əlbəttə. Bəli, bəli. Olan hansı şəkildi? Pentel rəssam. Y var ya. Bəli. 168, düzdür. Sonra Naz Abort Asan disiz. gəlir. Yenə xəstəliklər. Education getdi. Aha. Pleasure memnun. Bu temsil. C bəndi. Əla, 169. 169 bir dəqiqə mələmə. 69'da yine isimler Sisa, Ceiling, Biz, Şube, Ceiling, Tavan. Əla, əla, 170. Düzdür. 170'de kadına ait olan Hı. B bendi. Əla, əla, hero, düzdür. Hostess, princess, actress, waitress olmalı. 175. Well, how many words can be used? Neçesi işlenebilir? Is a doctor. Everyone knows him. Him kişi cinsi. Down da bu. Əla, maladesi. Deməli, nephew gedir. Nefiyo olar. Hostess gedir. Cousin da gedir. Friend de gedir. Bircə niyiz gitmir de Niz bacımızda. gidiyor. Dört tane D var ya. Kazın gidiyor. Nefiyo gidiyor. Dört Neyse tane. nesi olduğunu. Dört, dört, dört. Dört D var tanesi. ya. Böyle. 172. Biraz çaldım. Cümlelerin my brother is yok. Nurse yok. My mother nefiyo kişi sister. My sister is actor. Yok. Daughter is a artıklı var. An actress olabilir. My brother is a nurse. My mother is a actor bu ciddi nephew is a waitress. Yo waitress Yok yok, kadın kadın da. cinsinden A variantı kalır evrek. Nöz hem tip bacısı hem de tip yani kardeşidir. hem Ha. ikisine gelir o Bəli, bəli. Nöz tip bacısı tip kardeşi. A gelir. Bax da olmur axı, yoxdur. Bax, ve o my birisinden sister gelmedi is ben an actress olmalıydı. An en getdi. My aktör olur daughter en is a aktör princess olmalıydı. burada nephew waitress yazdı Beyte. ama A, sol. Dört Beyte yer kadındır. polis yazıyor. My mother is an actress olmalıydı. A Ekte variantı olar. kardeşi. Yaz, Evet. nöz hem tip bacısı da hem tip kardeşi de. 173. Evet. Bir dakika melme Yaz onu. Hı. nöz. Nöz. Hem tip bacısı da hem tip kardeşi. Tip bacısı. Aha. Tip kardeş. 173. Metsestra mıydı bırak? Kardeş. Evet, 73'te is your Kardeşinin brother's kızıdır daughter. da. Hiç fikirleşme. Ben. Kardeşinin kızı. Ne olur? Bacı Niece. kızı. Elbette S var ya. 174. Yani, which non-shot profession? Hı. Leden nerdivan idi da diyesen. Acaba? Leden nerdivan idi. Bəli, Leden. o profession göstermiş ha kızım. Ha, düzdür. Bəli. Lawyer hukuk şunası idi. Vəkil idi. Nesel hele bir şey var idi. Law Bəli, deməli qanun. biri Lawyer. budur. Love Biri getdi. ikidir. Inveyde işğalçı getdi. Konka Ülkede işğalçı. Bir de plan işgalçı. B. Plan B bilirsen nədir? Plan B Plan nədir B. müəllimə? Plan B çilingər olmalıdır. Çilingər. Silinger. Yaz. Anaş, apar onu buradan ağırla. Onda 2-6. 2-6. Su kəməri işçi. Sonra Çilingər belə kind of gedir. beden üzvü. Bəli. Aha.
Bədən bir də yaz su kəməri işçisi. Onu da yaz gözəl. Su kəməri işçisi. Hansını? Plan B, plan B. Su kəməri işçisi. Su kəməri. 175'e bak kızım. Bir işçisi. 175'də bədən üzvlərini göstərəm. Burada foot getdi, E-yə getdi. 5-6 bula getdi. Elbow, leg. Elbow nə deməkdir kızım? Elbow nədir? Elbow deyirsək, leg, foot, knee, diz. Hala so, 1-2-4 kızım. C bəndi var. C variantı, A deyirəm. Hə, C variantı. C variantı. Bəli, bəli, hala. Bir də 176'ya da baxa. İsimin yəli kalma. Possessive, yəli kal, jeans. Has meat, the world's population. Aş, elə odur da. Dünyanın əhalisi. Yeah, world's population. Bazı deyəcəksən da, qulaq kızım, deyəcəksəz, axırda olmalıydı. Sonra, a few days axırda olmalıydı. Bir neçə gün daxı, elədir mi kızım? Bad, a few days sonra intiki damici zamandır. Y-də intiki damici zamandır. Bad is going-dir. ING şəkildisi var orada. Bəli, bəli. 177, əla. Yəli kazı, actress, suits, worthy, Charles, the students, burada təkdə. Bəli, axırda olmalıdır, bu şagirdlərin cavabı, axırda olmalıdır. Burada Z-də Z-Z rooms olardı, rooms cəmdir. Əzizim, ya Z-Z rooms olardı, ya da Z-Room apostrof S olardı. Hə, bəli, buradaki cəm, I was shocked by the tailors. Axı, Z-Z. Kızım Z var. Z olanda apostrof axırda olmalıdır. Taylor'ların fikrinde şok oldu. Ben. Oldu. Ben. Z yani, olanda Charles House. Fatıma Mehmet. Aynen B'de alır. Ha. Aynen B'de. İndi size bir şey de öğrendim. Size bir şey öğrendim. Aktris tekdedir de hele mi? Eli iki tane S olur da. Orada apostrof S olmalıydı. Cevap B kalır. Charles apostrof Charles S. House. Aydın ben. Oldu. Charles'in evi. Ben. Bakıdan uzaqda olmayan yerdə yerləşir. 178. Aydın oldu mu kızım? Jean has a new doctor in our... Jean is a new doctor. De. What is this called? My father in lost life. Jack has got to go. It's very busy. Cebendi. Əla, təşəkkür. Halal olsun. 179. Əla. Yəli ki, I met my friend as a... Dentist da, elə dentist. Əla, əlbəttə. B-yə bax, that is a house getdi. Zos boys cəmdə də pasof axıda. Zos boys cəmdə təkdədir. Ben's looking up. ING şəkildisi var. Daha meciz anadır. My sister is fond of. Fond of. Bak, to be fond of ifadə var axı, kızım. Ya bir də bir şey, bir şey öyrədim səni. Apasof S-dən sonra isim olanda yəli kaldı. Fond deyil axı. Bəl, bəl. To be fond of da nədir? Bir şey həddindən artıq çox istəmək. 180'da da baxın kara. 180'da da baxaq. 180'də who has taken'dı bu? Let us keep. İntiki bir. Aso, let's keep. Gəl saxlayaq şəhərimizi. Is Yusuf. Is Yusuf. Jane has got getdi. Has got. Yine yedəndi. Bəli, bəli. To week apostrof axırda olmalıdır. Çünki iki dərədir. Amma bir həftə istirahat olsaydı nə olardı? A week's apostrof S. Yaxşı, əla. Əla, 180 qeyd elə, 180 dənə elədik, gələn dəfə sifət də eləyəcək də, yaxşı. Hə, sağ ol qızım. Sağ ol canım. Ev tapşırıq aydın oldu qızım, ev tapşırıqı. 100 dənə sayın, isim əzbələmək. İsmi axıra qədər daha bir şey qalmadı, işləyirik. Bir də indi sizə şey göndərəcəm. İşıqlar sönüb, birazdan göndərəcəm. Hə, sağ ol balası. Sağ ol. Oldu müəllimə, sağ olun. Sağ ol qızım. Sağ ol. Bir dəqiqə bunu saxlayalım.